Özbekistanın Qaraqalpaq Muxtar Respublikasının ərazisində kütləvi etirazlar zamanı 18 nəfər ölüb. Bu barədə ölkənin baş prokurorluğu məlumat yayıb. Bildirilib ki, aksiyalar nəticəsində həmçinin 243 nəfər yaralanıb. Yaralılardan 38 nəfəri hüquq mühafizə orqanlarının əməkdaşıdır. Qeyd edək ki, artıq Özbekistan parlamenti Qaraqalpaq Muxtar Respublikasının suveren statusunun saxlanılmasını dəstəkləyib. Bununla bağlı müddə konstitusiya dəyişikliyi layihəsində yer alıb. Bundan başqa konstitusiya dəyişikliklə bağlı ictimai müzakirələrin daha 10 gün uzadılaraq iyulun 15-nə qədər aparılmasına qərar verilib. Özbək politoloq Farhad Tulipovun sözlərinə görə hazırda Qaraqalpaq Muxtar Respublikasında vəziyyət stabildir. Я думаю, ситуация сейчас стабилизировалась. Президентин Qaraqalpaq Muxtar Respublikasını ziyarətindən və onların parlamentinin üzvləri ilə görüşündən sonra düşünürəm ki, vəziyyət stabilləşib. Nukusda yaxud başqa şəhərlərdə bugün üçün hər hansı bir aksiyanın keçirilməsi barədə məlumat yoxdur. Mənə elə gəlir ki, buna həm də Prezidentin Qaraqalpaq Muxtar Respublikasında avqustun ikisinə də elan etdiyi fövqəladə vəziyyət təsir edib. Vəziyyətə nəzarət Milli Qvardiya tapşırılıb və fövqəladə rejimlə bağlı bütün tədbirlər həyata keçiriləcək. Bir sözlə, hazırda vəziyyət nisbi olaraq sakitdir. Bu arada rəsmi Brüssel və Moskva Özbəkistanda baş verən son hadisələrə münasibət bildirib. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali Nümayəndəsinin mətbuat katibi məsələ ilə bağlı bəyanat yayıb. Bəyanatda bildirilib ki, Avropa İttifaqı Özbəkistan konstitusiyasına təklif olunan düzəlişlərin dərcindən sonra Qaraqalpaqstanda baş verən hadisələrlə bağlı açıq və müstəqil araşdırma aparmağa çağırır. Biz insan tələfatından dərin təəssüf hissi keçirir və prosesləri yaxından izləməyə davam edirik. Biz Prezident Mirziyoyevin təklif olunan konstitusiya dəyişiklikləri ilə bağlı ictimai narahatlıqlara operativ reaksiya vermək üçün attığı addımları etiraf edirik. Avropa İttifaqının Özbəkistanla güclü və inkişaf edən tərəfdaşlığı var. Biz Özbəkistanın islahat səylərini dəstəkləyirik və onu beynəlxalq normalara və ən yaxşı təcrübələrə əsaslanaraq vətəndaşlar və maraqlı tərəflərlə məsləhətləşmələr əsasında bu prosesi davam etdirməyə çağırırıq deyə bəyanatda vurğulanıb. Kremlin mətbuat katibi Dmitri Peskov isə baş verənləri Özbəkistanın daxili işi adlandırıb. Qeyd edək ki, etirazlara səbəb ölkə konstitusiyasına təklif edilən dəyişiklik olub. Belə ki, yeni layihədə Qaraqalpağın Özbəkistan Respublikasının tərkibinə daxil olan suveren respublika olması və Qaraqalpaq xalqının ümumxalq referendumu əsasında Özbəkistanın tərkibindən ayrıla bilməsinə dair maddənin ölkə konstitusiyasından çıxarılması təklif edilirdi. Bu maddənin konstitusiyadan çıxarılması təklifinə etiraz olaraq iyulun 1-də Qaraqalpağın paytaxtı Nukus şəhərində qanunsuz aksiyalar keçirilib. Aksiyanın qarşısı hüquq mühafizə orqanları tərəfindən alınıb, mitingin təşkilatçıları tutulub. Özbəkistan Prezidenti Şavkat Mirziyoyev daha sonra bölgəyə səfər edib. İyulun 3-dən avqustun 2-sinə dək Qaraqalpaq Muxtar Respublikasında fövqəladə vəziyyət rejimi tətbiq edilib.